1977-ci il, 16 avqust tarixi. Həmin gün Amerikada qəzetlər xüsusi buraxılışla çap olunur, manşetlərdə dünyanı şoka salan bir xəbər yer alırdı. Bu, 42 yaşlı rock kralı Elvis Presley'nin ölüm xəbəri idi. Onun ölümü hamını sarsıtmışdı. Bütün Amerika və Elvis sevərlər matəm saxlayırdılar. Çünki Elvis rock musiqisini adi musiqi janrından çıxarıb, onu insanların həyat tərzinə çevirmişdi. Dediklərimiz bəziləri üçün qəribə səslənə bilər. Odur ki, biraz əvvələ qayıdaq və dünyanın bu insana niyə yas tutduğunu və hələ də bir çox insanın onun ölümünə inanmadığına aydınlıq gətirək. 8 yanvar 1932-ci il. Amerikanın Mississippi ştatında Vernon və Gladys Presley'lərin ailəsində bir uşaq dünyaya gəlir. Adını Elvis qoyurlar. Presley'lər ailəsi yoxsulluq içində yaşayırdı. Yaxşı həyat axtarışı ilə ailə Memphis şəhərinə köçür. Amma işsizlik, acılıq, xəstəlik qorxusu rahat yaşamaqlarına imkan vermir. Buna baxmayaraq, Elvis üçün Memphis artıq yaxşı yer sayıla bilərdi. Güclü musiqi duyma olan yeniyetmə Memphis'in küçələrində tərbiyəsiz bluzdan tutmuş ən kobud balladaya qədər hər şey eşidirdi. Oğlan hələ yeniyetmə çağlarından qəribə geyim tərzi ilə, dəng duyumu ilə fərqlənirdi. Qara və şux çəhrayı rəyləri sevir, saçını yağlayıb ona qeyri-adi düzən verərək arxaya darayır, bakimbar saxlayırdı. Elvis o qədər bir-birinə zidd üslublarda oxuya bilirdi ki, az qala musiqi parodiyası ilə məşğul olan biri kimi şöhrət tapacaqdı. Odur ki, ilk prodüseri Sam Phillips Elvis'in özünə məxsus üslubu olduğunu anlayana kimi xeyli vaxt keçdi. Orta məktəbi bitirdikdən sonra yük maşını sürücüsü işləməyə başlayır. Həmin ərəfələrdə o, Sam Phillips'ə məxsus səs yazma studiyasında baş çəkmək və gitarasının müşahidi ilə cəmi 8 dollara bir neçə mahnı yazdırmaq qərarına gəlir. Bu vaxt o, artıq musiqiçi olacağına qəti əmin idi. Phillips'in studiyasının katibi Presley'nin ona maraqlı görünən göstəricilərini özü üçün qeyd edir. İfanı hansı müğənninin ifasına daha yaxındır sualına isə Presley elə bir müğənni yoxdur cavabını verir. 1954-cü ilin iyununda Sam Phillips Sun Records studiyası üçün bir neçə mahnı yazma fikrinə düşür. Bu məqsədlə o vokalçı axtararkən öz katibinin məsləhəti ilə Elvis Presley'ni sınaqdan keçirmək qərarına gəlir. Əvvəlcə ürəyə açan heç bir şey alınmır. Buna baxmayaraq, studiyada 5 həftə ərzində məşqlər davam edir. Nəticədə həmin il iyulun 19-unda That's All Right single işıq üzü görür və Memphis radiolarında ardıcıl səsləndirilməsi sayəsində 20 min nüsxə ilə satılır. Bu, zirvələrə doğru atılan ilk addım idi. Ard-arda single və albomlar buraxan sənətçi günü-gündən Amerikada, daha sonra isə bütün dünyada məşhurlaşır. Presley'in iştirakı ilə çəkilən ilk film, premierası 1956-cı ilin 15 noyabrında baş tutan Məni Nəvazişlə Sev olur. Bu filmdə Presley ikinci dərəcəli rol oynayırdı və yalnız 4 qısa mahnı ifa edirdi. Amma film nümayiş olunan həftə milyonlarla tamaşaçı məhz ona tamaşa etmək üçün kinoteatrlara axışırdı. Yaradıcılığının zirvəsində olan 25 yaşlı gənc Amerika Birləşmiş Ştatlarının ordusuna hərbi xidmətə çağırılır. Xidmətini başa vurub qayıdandan sonra dərhal studiyada mahnılar yazdırır, filmlərə çəkilir, böyük konsert salonlarında çıxış edir. Las Vegas'da 8 il dalbadal verdiği konsertlər silsiləsini davam etdirən, müğənninin sağlamlığı ilə bağlı illərlə üst-üstə yığılan problemlər özünü bir üzə verməyə başlayır. 1977-ci il, avqustun 16-sı, diş həkiminə gedən Elvis özünü yaxşı hiss etmir və şəxsi həkimini evə çağırır. Həkim ona ağır kəsici dərmanlar versə də, Elvis yata bilmir. O, vanna otağına keçərək kitab oxumağa başlayır. 2 saatdan sonra sevgilisi Ginger onu vanna otağında huşsuz halda tapır. Xəstəxanaya çatdırılan rock kralının həyatını qurtarmaq mümkün olmur. Onun narkotikdən dünyasını dəyişdiyini deyənlər də çoxdur. Əslində nə baş verdiyini heç kim dəqiq bilmir. Dəqiq olan odur ki, dünya rock kralını itirdi.